Beynəlxalq Atom Enerjisi Agentliyi Zaporojye Atom Elektrik Stansiyasında nüvə təhlükəsi olmadığını bildirir. Washington Post Federal Təhqiqatlar Bürosunun Trump'ın evində nüvə silahına dair sənədləri axtardığını yazır. Türkiyənin Möhür Muzeyindən reportaj. İndi isə daha ətraflı. Beynəlxalq Atom Enerjisi Agentliyinin rəhbəri cümə axşamı bildirib ki, Zaporojye Atom Elektrik Stansiyasında nüvə təhlükəsi yoxdur. Lakin agentlik vəziyyətin hər an dəyişə biləcəyi barədə xəbərdarlıq edib. Agentliyin baş direktoru Rafael Grossi BMT-nin Təhlükəsizlik Şurasına video briefingdə biz şübhəsiz ki, hər hansı nüvə fəlakətinin qəbul edilməzliyi ilə razılaşır və buna görə də bunun qarşısına alınması bizim əsas məqsədimiz olmalıdır deyə bildirib. Buna nail olmaq üçün mən hər iki tərəfdən Beynəlxalq Atom Enerjisi Agentliyi ilə əməkdaşlıq etmələrini və Zaporojye Atom Elektrik Stansiyasında missiyasını davam etdirməsinə tez bir zamanda icazə verilmələrini xahiş edirəm deyə Grossi bildirib. Grossinin sözlərinə görə son vaxtlar Ukraynanın nüvə obyektlərində, xüsusən də Zaporojye nüvə stansiyasında vəziyyət çox sürətlə pisləşir və bu həyəcana səbəb olur. Birləşmiş Millətlər Təşkilatının Nüvə Nəzarəti Agentliyi iyun ayından bəri Zaporojye ərazisini yoxlamaq üçün texniki missiya göndərməyə çalışır. Xatladaq ki, bu Avropanın ən böyük atom elektrik stansiyasıdır. Lakin təəssüf ki, siyasi amillər və digər mülahizələrə görə bu mümkün olmadı. Biz son 2 ayda nə baş verdiyini gördük. Bu kimi amillərin bizi daha çox ləngitməsinə icazə verə bilmərik deyə Grossi əlavə edib. Rusiya Zaporojye Atom Elektrik Stansiyasını martın 4-də ələ keçirib və oraya qoşun yerləşdirib. Stansiyanı idarə etmək üçün Ukrayna heyətini isə orada saxlayıb. Ukrayna və Rusiya bir-birini avqustun 6-sından etibarən qarşılıqlı şəkildə stansiyanın ətrafına atəşə tutmaqda ittiham edir. Beynəlxalq Atom Enerjisi Agentliyinin rəhbəri Grossi obyektlərə fiziki ziyanı və nəzarət otağının işçilərinin iş şəraitini qiymətləndirmək, agentliyin bütün qoruyucu avadanlıqlarına texniki qulluq göstərmək üçün o və ekspertlərin təcili Zaporojye getməli olduğunu bildirib. Federal Təhqiqatlar Bürosunun agentləri bu həftə keçmiş prezident Donald Trump'ın Floridadakı evində nüvə silahlarına aid sənədləri axtarıb. Bu haqda məlumatı isə Washington Post qəzeti avqustun 11-də yazıb. Federal Təhqiqatlar Bürosunun agentləri bu həftə keçmiş prezident Donald Trump'ın Floridadakı evində nüvə silahına aid sənədləri axtarıb. Bu haqda isə Washington Post qəzeti avqustun 11-də yazıb. ABŞ Ədliyyə Departamenti hakimdən xahiş edib ki, Federal Təhqiqatlar Bürosunun axtarışı üçün istifadə etdiyi axtarış orderini yaysın. Avqustun 8-də aparılmış axtarışda sözü gedən sənədlərin tapılıb-tapılmadığı bəlli deyil. Qəzetin yazdığını isə müstəqil şəkildə təsdiqləmək mümkün olmayıb. Axtarış xəbəri ABŞ-da siyasi həyatda çaxnaşma yaradıb. Respublikaçı Trump 2024-cü ildə prezident seçkilərinə getmək niyyətini açıqlamışdı. O və respublikaçı müttəfiqləri axtarışı siyasi qisaslılıq adlandırıblar. Axtarış Trump'ın 2021-ci ilin yanvarında Ağ evi tərk edərkən özü ilə bəzi sənədləri qanunsuz götürməsi iddiaları üzrə təhqiqat çərçivəsində aparılıb. Ədliyyə Departamenti bu sənədlərin bəzilərinin məhv olmasına inanır. Trump və vəkilləri avqustun 8-də axtarış aparanlarla əməkdaşlıq edib. Onlar ilin əvvəlində Floridadakı evdə oxşar axtarış zamanında belə davranmışdılar. Wall Street Journal və Newsweek bu həftə yazıblar ki, Federal Təhqiqatlar Bürosu Trump'ın əlində məxfi sənədlərin olmasının mümkünlüyü haqda informant məlumatları ötürüb. Under my watch, that is precisely what the Justice Department is doing. ABŞ-ın baş prokuroru Merrick Garland avqustun 11-də mətbuat konfransında axtarışa şəxsən icazə verdiyini deyib. ABŞ tarixində heç bir keçmiş prezident federal axtarış orderi hədəfinə çevrilməyib. Üstəlik, Garlandın açıq şəkildə onu təsdiqləməsi də görünməmiş hadisə sayılır. Axtarış orderinin avqustun 12-də ABŞ vaxtı ilə axşam saatlarında açıqlana biləcəyi bildirilir. Trump'ın özü avqustun 11-də axşam sosial mediada yazıb ki, söz gedən sənədin ictimaiyyətə açıqlaması ilə razıdır. Ekspertlərin qəzetə dediyinə görə, nüvə silahları haqqında material xüsusilə həssas sayılır. Ona yalnız məhdud sayda hökumət rəsmilərinin çıxışı olur. Dünyaya baxış proqramını izləyirsiniz. Müdafiə xətti təşkilatının icraçı direktoru Rüfət Səfərov Amerikan səsinə müsahibə verib. O müsahibəsində Azərbaycanda insan hüquqları sahəsindəki son vəziyyət və problemlərdən danışıb. Ətraflı Pərvanə Bayramovanın müsahibəsində. Rüfət bəy, müdafiə xətti təşkilatı mütəmadi olaraq ölkədə insan haqlarının vəziyyətinə dair hesabatlar verəcəkdir.
Daha çox hansı sahələrdə insan haqları ilə bağlı problemlər müşahidə olunur? Ümumiyyətlə bunun səbəbləri nədir? Təşəkkür edirəm. Müdafiə xətti artıq 2 ildir ki, hüquq müdafiə fəaliyyəti ilə məşğuldur. Ölkədə xüsusilə siyasi haqların və azadlıqların ignor edildiyi bir şəraitdə yaşayırıq. Müdafiə xətti insan haqları təşkilatı gün ərzində istər siyasi, iqtisadi, mülki, bəzi hallarda hətta mədəni hüquqların pozulması ilə bağlı müraciətlərə baxır. Şübhəsiz ki, bunun səbəblərini biz ümumiləşdirsək, ölkədə hüquq qaydasının demək olar ki, qara torpağa quyulandığı, qanunçuluğun rəsmən hakimiyyət tərəfindən rədd edildiyi bir şəraitdə yaşayırıq və vəzifəli şəxslərin, məmurların iradəsi qüvvədə olan qanunvericilik normalarının demək, fövqündədir. Bu mənada, əgər Azərbaycanda hüquq, norma və qanun ictimai siyasi hüquqi münasibətlər sistemində əsasən arxa plana keçibsə, bunun səbəbini mövcud olan avtoritar idarəetmədə axtarsaq, məncə yanılmarıq. Sizcə, bu diffamasiya haqqında qanunun, yəni qəbul edilməməsi, bunun dekriminallaşdırılmasının əsas səbəbi nədir? Əsas səbəbi ondan ibarətdir ki, Azərbaycanda demokratik idarəçilik mövcud deyil. Başqa cür düşüncəyə, özgür deməli, fikrə hakimiyyət tərəfindən bir dözümsüzlük var. Tənqidçilərin bu və ya digər yolla susdurulması bugün Azərbaycan reallığında baş verir və Cinayət Məcəlləsinin 147 və 108-ci maddəsi üzrə də qeyd elədiyim kimi bir neçə tənqidçilər bugün cəza evlərində cəza çəkir. Təbii, bu hakimiyyətin zorakı anatomiyasından və hüquqa zid davranışlarından, tərzindən irəli gələn bir haldır ki, bugün yaşayırıq biz. Müsahibənin tam versiyasını Amerikanın səsi.org web saytımızdan izləyə bilərsiniz. Türkiyədən müxbirimiz Lalə Qurbanova bugün bizi Möhür Muzeyi ilə tanış edəcək. Əsası 1926-cı ildə qoyulan muzey bir çox tarixi hadisələrə şahidlik edib. Ətraflı son sujetdə. İldə Rowland Hill, İngiltərəli bürokrat, ilk möhrü kəşf etmişdi. Türkiyədə isə 1 yanvar 1863-cü ildə jurnalist Agah Əfəndi ilk möhrün, məktub möhrünün çapını kəşf etdi. Sultan Əbdüləzizin turasını daşıyan bu möhürlər ilk dəfə Türkiyədə istifadə edilməyə başlandı və Çəhrayı və mavi olmaq üzərə iki rəngdən ibarət idi. Güzel bir müze yapılmış. İlkokul öğrencilerinin, ortaokul öğrencilerinin gelip buraya ziyaret etmelerini, özellikle de öğretmenlerinin buraya öğrencileri getirip bu konuda kendilerini bilgilendirmelerini isterim. Hakikaten güzel bir yer. Başkentimize de yakışmış. Önce yazıyı icat ettik. Bilgisayar yeni bilgi çağına geçtiğimiz zaman pulların da bu gelişmeye ayak uyduramadı bu konuyla ilgili hani mektup olayı. Ama yine de bir nostalji olarak bazen mektupta yazıyoruz, kartta atıyoruz. Posta, telgraf, telefon idaresinin personelinin, yöneticilerinin emeği unutulmaz. Çünkü onlar olmasaydı askeri birlikler arasında veya Kuvayi Milliye birlikleri arasındaki irtibat sağlanamazdı. Paçtalyonlar poçt tarixinin romantik qəhrəmanlarıdır. Məsələn, Bədii Faiq xatirələrini yazdığı kitabda deyir ki, ciddi dövlətdə poçtalyon vətəndaşdan ünvan istəməz. Vətəndaş poçtalyondan ünvanı soruşar və öyrənər. Bir sözlə, poçtalyon heç vaxt poçtalyon deyil. Ən azından dünən deyildi. PTT Möhür Muzeyində divarda yazılan bu sözlər əslində zamanənin necə dəyişdiyinin qısa xülasəsidir.
Duygular, düşünceler, hisler, tarixin tozlu rəfləri arasında bu gün də başqa bir səyahətə çıxdıq. Bu həftə dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.